bəs paizi ekspertlər fikirləşirlər ki, bu müharibədə güclər bərabər deyil. Əslində hə həqiqətən də bərabərdir, çünki bu ə, Rusiyanın Ukrayna ilə yox, Rusiya ümumən Qərblə müharibəsidir. Əlbəttə. Və etiraf elə ki, əgər Qərbin və Amerikanın, Avropanın dəstəyi bu dərəcədə güclü olmasaydı, söhbət ə, hərbi, maddi və eləcə də mənəvi dəstəkdən gedir. Ə, Ukrayna bu qədər duruş gətirə bilməzdi. Yox, bunu deyirmi? Bəlkə də, əlbəttə bu sən bu rakətə elə bizə Azərbaycanə üç bu boyda silah hə. versəydilər, biz Ermənistanı süpürüb atardıq oldu. Əbizə hə, silah verməyə Türkiyə baraqlar vermişdi, Kanada onun hissələrini e, verməkdən imtina elərdi. Bizə bu məna oldu. Hər cür silah veriblər savaşın. Xalq da savaşan xalq var. Hı. 52 milyonun içindən bir 1 Hı. milyon çıxmayacaq savaşdı. Və bu 1 milyon savaşan da əlində həm silah, texnika bilirlər, öyrənənlər və savaşırlar. Hı. Rusiyada da zorla yığıb gətirilmiş adamlar məqsəd Hı. yoxdur. Bir var adam öz evin qoruyur. Bir də var, adam başqasının evini zəbt etmək istəyir. Bu fərqli duyğulardır. Hı, hı, hı. Ona görə də bu məsələdə məncə o dəstək əsas rol oynadı. Amma Başqa cür də ikili standartlarla davranır, deyilmi? Yəni Qərbi də mələk obrazında təqdim etmək ki, Qərb dəstək verir. Çünki söhbət Azərbaycana münasibətdə siz demişkən yəni, parallel aparanda ortaya çıxır. Məsələn, Makronan Ə, sual verirlər qətliamla bağlı Ukraynadakı deyir hələ qətliam deməyə amma görürsüz ən abırsız ama... ən abırsız cavabı Makron verdi. Məzələ adam adamə sual verirlər ki, soyqırım deyir ki, hələ bu hüquqi məsələdir və hüquqi məsələdirsə onda 15-ci soyqırımı Bəli. hüquqi məsələ deyil, də, ha, tarixi məsələ deyil. Bu araşdırmadan sən <laughs> niyə qərar qəbul eləmisən? <laughs> Həmin vəziyyət də xocalı məsələsini niyə qəbul edəmədirsən? əgər obyektivlik məsələ nəminə deyir. Ona görə də biz indi qərbin də süddən çıxmış ağ qaşıq olduğunu düşünmürük, amma bütövlükdə bugünkü ə, standartlarda kiçik dövlətlər, bizim kimi dövlətlər olduqca ehtiyatlı manevlər eləməli.